44 günlük vətən müharibəsində Ali Baş Komandan İlham Əliyev hərbi, siyasi, həmçinin beynəlxalq platformalarda Azərbaycanın haqlı mübarizəsini bütün dünyaya nümayiş etdirdi. İlham Əliyev Azərbaycan ərazi bütövlüyünü bərpa edən sərkərdə kimi adını əbədi olaraq tarixə yazdırdı. O, həm xalqın etibarını, həm də etimadını qazandı. Prezident İlham Əliyevin siyasəti mərhələli siyasətdir. Dünyada iki əsas siyasət var. Bir var inqilabi, sürətli siyasət, bir də var mərhələli siyasət. Və zaman göstərir ki, sürətli inqilabi islahatlar əvvəl-axır məğlubiyyətə düçar olur. Ən doğru seçim elə mərhələli siyasətdir. Mən prezidentin çıxışlarını həm də duyuram. Yəni, onun təkcə dediklərini deyil, demədiklərini də eşidirəm, analiz edirəm. Bu baxımdan mənə daha yaxın idi. Onun nitqindəki bu dəqiqlik, səlislik. Yəni, buna mən deyərdim mikroskopik nitq. Bütün proseslərdən xəbəri var. Xalqların təfəkkürünü bilir. Bilirsiniz, bu çox vacib faktdır. Müxtəlif dillərdə həmin o xalqın təfəkkürünə uyğun söhbət edirsən. Mən düşünürəm, ingilis dilində müsahibəsində prezidentin bir amerikalı qulaq asanda o da heyrətə gələ bilər ki, bu bizim xalqı haradan bu qədər yaxşı tanıyır. Bizə elə gəlir ki, müharibə həmin bu 44 gündə oldu. Amma elə deyil. Bilirsiniz, müharibələr, savaşlar bitə bilər, amma mübarizə heç vaxt bitmir. Müharibə 200 ildən çoxdur Ermənistandan Azərbaycan arasında gedir. Və biz əsrlərin bu tərəfinə gəlib qalib olduq. Yəni, bu qələbəyə görə Ali Baş Komandana xalq təşəkkür edir. Ordusu güclü olan xalq, dövlət bir özgüvən içində yaşayır. Bu qələbə bizim həmin o özgüvənimizin əbədi pasportu oldu. Yəni, sözün bütün mənalarında biz namusumuzu hifz etdik. Xalq artisti Mənsum İbrahimov hesab edir ki, 44 gün ərzində rəşadətli ordumuz Müzəffər Ali Baş Komandanın rəhbərliyi ilə sözün əsil mənasında dastan yazdı. Qazanılan tarixi qələbə İlham Əliyevin illərdə apardığı daxili və xarici siyasətin nəticəsidir. Uzun illər aparılan uğurlu daxili və xarici siyasətin nəticəsində oldu əlbəttə ki, ulu öndərimizin qoyduğu bu layiqli yol Cənab Prezidentimiz tərəfindən çox layiqincə yerinə yetirildi. Ordumuz gücləndirildi, onun maddi texniki bazası, onun silahlar, müasir silahları və Azərbaycanın iqtisadiyyatı birinci növbədə əlbəttə ki, gücləndirildi. Və son nəticədə Ali Baş Komandanımız əmr verdi, 27 sentyabrda biz əks hücuma keçdik və nəticədə göz qabağında oldu. O qədər dəqiqliklə hazırlanmış bir, mən deyərdim ki, strategiya oldu, o qədər bir döyüş taktikası oldu ki, hətta bütün dünya mətbuatında bu qeyd olundu. Və o 44 gün ərzində Cənab Prezidentimizin bütün dünyanın ən aparıcı kütləvi informasiya vasitələrinə o verdiyi müsahibələr bir daha özünü göstərdi ki, həqiqətən bizim liderimiz Azərbaycanın Prezidenti Cənab İlham Əliyev doğrudan da müdrik bir siyasətçidir. Çox ağıllı, millətin sevən, xalqın sevən, Azərbaycanı sevən və o işğalla da təbii ki, barışmayan. Verdiyi bütün qərarlar, onun verdiyi bütün müsahibələr hamısı bizim ürəyimiz oldu. Və hər dəfə də o Twitterdə yazdığı o mesajlar sevinçlə bütün xalqımız onu gözləyirdi. Yəni, müharibəni sərkərdələr odur. Həqiqətən bizim Ali Baş Komandarımız, bizim Cənab Prezidentimiz bir tarix yazdı. Və bizim, mən dərdim ki, bizim ömürlük liderimizdir. Güclü və müasir ordu quruculuğu nəticəsində torpaqlarımız işğaldan azad olundu. Ali Baş Komandan ardıcıl düşünülmüş siyasət həyata keçirdi və güclü dövlət konsepsiyasını reallaşdırmağa nail oldu.